Hər vaxtınız xeyir. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün dünyaya baxışda izləyəcəksiniz. Prezident Obama Zika virusunun qarşısının təcili alınmasına çağırır. ABŞ-ın Oregon ştatında qoruğu zəbt edənlər həbs edilib. ABŞ-ın dövlət katibi Çinlə Koreya yarımadasının nüvəsizləşdirilməsinə dair razılıq əldə edib. Federal Təhqiqatlar Bürosu ABŞ-ın Oregon ştatında hökumətə məxsus qoruğu təxminən bir aydır zəbt edən qrupun liderlərini həbs edib. Lider Amon Bandi və digər bir neçə nəfər dünən qoruqdan çıxaraq ictimai yığıncaqda çıxış etməyə gedərkən rəsmilər onların avtomobilini saxlayıb. Federal Təhqiqatlar Bürosunun bəyanatında deyilir ki, ştat polisi ilə birgə həyata keçirilən əməliyyat zamanı baş verən atışmada şübhəlilərdən biri Robert Lavoy Finicum ölüb. Digər bir nəfər isə yaralanıb. Bandi və onun qardaşı Ryan Brian Cavalier, Shavna Cox və Ryan Valen Pine həbs edilib. Digər yerdə isə rəsmlər Peter Santilli və Joseph Donald Gşaugnessini həbs edib. Onların hər biri ABŞ zabitlərinin işlərinə əngəl törətmək məqsədi ilə güc, təhdid və konspirasiyada təqsirli bilinərək həbs edilib. Qoruqla bağlı qalmaqal yanvarın ikisi Bandinin rəhbərlik etdiyi qrupun ərazini zəbt etməsindən sonra başlayıb. Onlar federal hökumətin ona məxsus qoruğu idarə etməsindən narazı idi. Federal rəsmilər həbsdən sonra qoruğa daxil olub. Hal-hazırda orada neçə etirazçının qaldığı məlum deyil. Suriyanın əsas müxalifət qruplarından ibarət heyətin çərşənbə günü BMT-nin vasitəçiliyi ilə Cenevrədə keçiriləcək sülh danışıqlarında iştirak edib etməyəcəyinə dair qərar verəcəyi gözlənilir. Suriyanın əsas müxalifət qruplarından ibarət heyətin çərşənbə günü BMT-nin vasitəçiliyi ilə Cenevrədə keçiriləcək sülh danışıqlarında iştirak edib etməyəcəyinə dair qərar verəcəyi gözlənilir. BMT-nin Suriyə üzrə nümayəndəsi Staffan de Mistura danışıqlarda iştirak etmək üçün tərəflərə dəvəti çərşənbə axşamı göndərib. Ancaq o, dəvət olunanların siyahısına kimin daxil ediləcəyini açıqlamayıb. Yüksək Müzakirələr Komitəsi yalnız müxalifət nümayəndə heyətinin iştirak etməli olduğunu bəyan edir. Müxalifət heyətinin üzvləri danışıqlara müsbət yanaşdıqlarına işarə etsə də, son qərar çərşənbə günü daha artıq müzakirələrdən sonra veriləcək. Heyətin üzvü olmayan bir sıra digər müxalifət nümayəndələri danışıqlara dəvət olunduqlarını bildirib. Onların sırasına Kürd-Ərəb İttifaqının bir qolunun sədri, tanınmış müxalifətçi Haytam Manna daxildir. Çərşənbə günü Manna bəzi Kürd və Ərəb liderlərinin danışıqlardan kənar saxlandıqlarını qınayıb və təşkilatların bu iradları nəzərə alaraq güclü və nüfuzlu heyət yaradacaqlarına ümid bəslədiyini bildirib. Dünyaya baxış web xəbər bülletenini izləyirsiniz. ABŞ dövlət katibi Çinlə Koreya yarımadasının nüvəsizləşdirilməsinə dair razılıq əldə etsə də, Pxenyanın cəzalandırılması səylərinə Çinin dəstəyini qazana bilməyib. Pekində John Kerry ilə görüşündən sonra Çinin Xarici İşlər Naziri Wang Yi deyib ki, ölkəsi BMT-nin Pxenyanın nüvə proqramına görə cəzalandırılma qətnaməsinə dəstək verməyə hazırlaşır. Lakin nazir cəzalandırılma dedikdə nəyi nəzərdə tutduğundan danışmayıb. Kerry isə BMT-nin daha kəskin qətnamə qəbul etməsində konsensusa ehtiyac olduğunu bildirib. ABŞ dövlət katibi deyib ki, Çin Şimali Koreyanın beynəlxalq ictimaiyyətlə əməkdaşlığında böyük rol oynaya bilər. Bu yaxınlarda Şimali Koreya hidrogen bombasını müvəffəqiyyətlə sınaqdan keçirdiyini bildirib. Pxenyan nüvə proqramına son qoyulmasına çağıran BMT Təhlükəsizlik Şurasının qətnaməsini pozub. Birləşmiş Ştatlar, Yaponiya, Cənubi Koreya və hətta müəyyən dərəcədə Çin belə Pxenyanın bu son provokasiyasını tənqid edib. Kerry bir günlük səfəri çərçivəsində Çin prezidenti Xi Jinping və digər yüksək səlahiyyətli rəsmilərlə görüşüb. Görüşlər zamanı Cənubi Çin dənizindəki gərginliklər məsələsi də müzakirə edilib. Lakin gərginliklərin azaldılmasına dair hər hansısa razılığın əldə edildiyi bildirilməyib. Birləşmiş Ştatlar Prezidenti Barack Obama Amerika qitəsinin 20-dən çox ölkəsində yayılan Zika virusunun qarşısının alınması üçün testlər, vaksinlər və müalicəni sürətləndirməyə çağırıb.
Ağ evin bildirdiyinə görə Prezident Obama ağcaqanadın yaydığı virusun regionda iqtisadiyyat və inkişafa təsirlərini müzakirə etmək üçün səviyyə məsələləri üzrə baş müşavirləri ilə görüş keçirib. Ümumdünya Səhiyyə Təşkilatının məlumatında deyilir ki, Zika virusu Braziliyada 4000 insanın yoluxduğu mikrosefaliyadan qaynaqlanır və körpələrin anormal doğulmasına səbəb olur. Eləcə də beynin inkişafına təsir edir. Birləşmiş Ştatların xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzləri hamilə qadınlara Zika virusunun olduğu bölgələrə səyahət etməməyi məsləhət görüb. ABŞ-ın Virginia ştatındakı səhiyyə rəsmiləri bir nəfərdə virusun aşkar edildiyini, lakin ağcaqanat mövsümü olmadığına görə xəstəliyin yayılması riskinin olmadığını bildirib. Bugün eləcə də xəbər verilib ki, Danimarka xəstəxanasında Cənubi və Mərkəzi Amerikaya səyahət edən iki turistdə həmin virus aşkar edilib. Mühüm xəbər və reportajlarımızı, habelə bloqlarımızı Amerikanın Səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanınsesi.org-dur. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasından sizinlə sağollaşıram. Salamat qalın.